Əziz dostlar, əziz qardaşlar, mən bu şeirlə bütün el obasından didərgin düşmüş və bu günləri doğma Qarabağımıza, rayonlarımıza, hər kəsi öz şəhərinə, öz kəndinə qayıtmağa bir daha çağırıram. Dinlə məni, sözü duyan, sözü deyim olsun bəyan, dağlar sənə olar həyan, qayıt hala, kəndinə gəl. Açıb güllü qucağını, hər tinini bucağını, yandırmağa ocağını, qayıt bala, kəndinə gəl. Babaların ruhu darda, rahat olmur cismi görda, hər nə desən vardı burada, qayıt bala, kəndinə gəl. Göz oxşuyur kəhlik dağda, bülbül cəh-cəh vurur bağda, qocalmamış cavan çağda, qayıt bala, kəndinə gəl. Kəhər atın kişləməsi, bulaqların zümzüməsi, səni gözlər el nəğməsi, qayıt bala, kəndinə gəl. Yatmışları oyatmağa, qucağında boy atmağa, məskən salıb yaratmağa, qayıt bala, kəndinə gəl. Atan, baban burada olub, onlar salan bağlar solub, görən gözlər yaşla dolub, qayıt bala, kəndinə gəl. Havası xoş, suyu sərin, məskənidir gözəllərin, düşün özün dərin-dərin, qayıt bala, kəndinə gəl. Hər bir otu dərdə dərman, sərin meşə, yaşıl orman, sənə deyir bu qəhrəman, qayıt bala, kəndinə gəl. Hamını el obasına dəvət edirəm.